Fuad müəllim, jurnalist olaraq bir məsələyə də münasibətinizi almaq istəyirəm. Bugün yəqin sizin məlumatınız var. Sputnik Azərbaycanın milli, rus dilli versiyasının redaktorlarına söhbət gedir. Rus dilli versiyasının redaktorları istifa verdilər. Yəni bununla da bağlı istərdim ki, bir jurnalist olaraq bu məsələyə münasibətinizi alaq. Əlbəttə ki, Sputnik Azərbaycanın əsl rəhbərinin kim olduğunu gəlin yaddan çıxartmayaq. Bu, Rusiyada fəaliyyət göstərən Rusiya Sivodniya və yaxud Russia Today təşkilatının rəhbəri Margarita Simonyandı və Sputnik Azərbaycan və Sputnik News və Russia Today hamısı eyni binadadır, Zubovski bulvarda. Yəni, bunların hamısının rəhbəri Margarita Simonyan olduğu üçün o, Azərbaycan Müdafiə Nazirliyinin bəyanatını yayınlamaq üçün burada fəaliyyət göstərmir. O, Rusiyanın maraqlarını, Rusiya Müdafiə Nazirliyinin, eləcə də eyni zamanda Ermənistan rəhbərliyinin, Ermənistanın Rusiyadakı Ermənistan lobbisinin maraqlarını yayınlamaq üçün Azərbaycanda fəaliyyət göstərir. Oradakı o Yelena xanım, Zülfiyə xanım adlarını dediniz. Onlar da maaşalılar bu Sputnik News-dan və maaşın qarşılığında o Sputnik News-un maraqlarını ifadə etməlidirlər. Və bunların içində milli qurur hissi o qədər yüksəlib ki, deyir, biz bu xəbərləri tirajlamaq istəmirik. Rusiya Müdafiə Nazirliyinin xəbərini tirajlamaq istəmədiyimiz üçün biz istifa edirik. Gəlin, unutmayaq ki, bir neçə ay əvvəl Sputnik News-un Azərbaycandakı nümayəndəliyinin rəhbərliyi də person non grata elan olunmuşdu və ölkədən xaric edilmişdi və bir daha ölkəyə gəlməsinə qadağan qoyulmuşdu. Bütün bunlar da elə-belə olmur. Niyə? Çünki Sputnik News Rusiyanın Azərbaycanda yumuşaq gücünün bir alətidir. Yumuşaq güc alətidir. Və Sputnik Azərbaycan niyə fəaliyyətini bu vaxta qədər saxlayır, niyə onun fəaliyyəti dayandırılmır? Buna hər şəkə deyirlər ki, siyasi məsələdir və bu da sual doğurur ki, onun fəaliyyəti də indiki məqamda həm də sual yaradan bir məsələdir. Bütün dünyada fəaliyyət göstərən bir təşkilatda Türkiyədə nümayəndəliyi var və eyni zamanda da Amerikada nümayəndəliyi var. Amma bir dənə məqam var ki, Azərbaycan Sputnik News olsun və yaxud Rusiyanın, dünyanın hər hansı bir ölkəsinin yumuşaq gücünü həyata keçirən bir təşkilatı olsun, ona harici agent statusu verməlidir. Necə ki, Rusiya bu dəqiqə CNN olsun, BBC olsun, nə bilim, Nastayaşı Vremya, Radio Svoboda, bunların hamısına harici agent statusu verir ki, yəni onu izləyən adamlar bilsinlər ki, bunlar harici ölkənin maraqlarının, maraqlarının qarşılığında Rusiyada fəaliyyət göstərirlər. Hər hansı bir Sputnik Nastayaşı Vremya deyilən bir Amerikan Azadlıq Radiosuna bağlı bir telekanal var. Hər hansı bir yayını açdığınız zaman Rus dilində yazır. Falan qərara uyğun olaraq Nastayaşı Vremya telekanalının Rusiya əhatəsində apardığı fəaliyyət xarici agent fəaliyyətidir. Bunu yazırlar ekranda birinci qoyurlar, ondan sonra xəbərlər oxuyurlar. Amma Sputnik News-də elə bir şey yoxdur. Elə bir günə ki, Azərbaycanın hər hansı bir, nə bilim, Araz radio stansiyası, danışır Bakı radio, onun kimi fəaliyyət göstərirlər. Məncə, radio stansiyalar da var, eyni adlı Sputnik radio olur. Yəni, elə bir günə ki, Azərbaycan daxili auditoriyasının maraqlarından yola çıxaraq fəaliyyət göstərən bir telekanal və yaxud da ki, bir mətbuat orqanıdır. Amma Azərbaycanın maraqlarına da əks təsir göstərən bir fəaliyyətlə də məşğul olurlar. Baxın, Rusiya məcbur eləyir ki, Azərbaycanda fəaliyyət göstərən Sputnik Azərbaycan yazsın ki, yox, ordu istiqamətində atəşkəslə bağlı elə bu problem ortaya çıxdı. Biz də onu deyirik ki, xarici agent rolunda oynayır. Rusiyanın agentidir. Və Rusiyanın agentinin bu zamana qədər niyə fəaliyyət göstərir, bu maraqlıdır. Yəni, dəfələrlə deyilib, ayrı-ayrı şəxslər tərəfindən, ictimai fəallar tərəfindən, millətvəkilləri tərəfindən bu məsələ qaldırılıb, amma bu zamana qədər susqunluq var. İndi bir neçə nəfərin istifa verməsi axı məsələnin çıxış yolu deyil, problemin həlli deyil. Mən sizə deyim, bu məsələ Rusiyada olsaydı necə olardı? İndi bizdə bir az mətbuat azadlığından, söz azadlığından danışırıq, amma realda görürsə ortalıqda heç bir şey yoxdur. Rusiyada belə bir şey olsaydı, həmin o istifa vermiş jurnalistlər çıxardılar hansısa bir müstəqil telekanala, məsələn sizin telekanala, gələrdir burada oturardılar və yaxud nə bilim, o qədər yayın eləyən bu dəqiqə mərkəz var ki, deyərdilər ki, baxın, biz Azərbaycanlıyıq, Azərbaycan vətəndaşıq, biz Azərbaycan ölkəmizə qarşı gedəcək, hər hansı bir fəaliyyət aparmaq istəmirik. Onlar ancaq sosial şəbəkədə bunları yazıblar. Yox, yəni, ikisi bir pres konferansiya kimi, pres mətbuat konferansı kimi gəlib çıxıb açıqlama verməlidir və qarşısına da müxtəlif jurnalistləri dəvət eləməlidir, təkcə, yəni
bizim kamera kimi bir kameradan herkese deyil, sual cevap olmalıdır. Ve bu mesele gündeme getirilmelidir. Gündeme getirilmeden sonra bir protokol imzalanmalıdır. Protokolu aparıb verməliyik ya Prezident Administrasiyasının mətbuat şöbəsinə və yaxud Hikmət Əciyev məşğul oldu xarici əlaqələrlə. Onu verməliyik ki, Sputnik News Azərbaycanda dövlətin maraqlarının əksinə fəaliyyət aparır. Buna ya xarici agent statusu ver, herkes bilsin ki, bu Azərbaycanda xarici agent statusundadır və yaxud da ki, tamam elə ləğv elə. Biz ən yaxşısı ləğv eləməkdir, çünki onların fəaliyyətlərini özünə bağlıdır. Çünki bunun Amerikası var, İngiltərəsi var, falan beş məkanı. Yəni o siz adını çəkdiyiniz informasiya agentlikləri Azərbaycan əleyhinə fəaliyyət göstərir. Fəaliyyət göstərmirlər, amma statusu eynidir. Yəni başqa bir ölkənin pulunun qarşılığında Azərbaycanda fəaliyyət göstərən bu və yaxud digər mətbuat orqanı da eyni vəziyyətə gəlməlidir. Onun üçün Rusiya bununla əlaqədar qanun qəbul edibdir. Əgər sən xarici ölkənin maraqlarından çıxış edirsənsə, sənə Rusiyanın inostran agent deyirlər. Xarici agent statusu verirlər. Xarici agent statusunda müəyyən məhdudiyyətlər var əlbəttə ki, ona görə fəaliyyətlərini davam edir. Onun üçün mənə gəlir ki, biz də eyni şəkildə xarici mətbuata, xarici agent statusu verərək bu məsələni həll eləməliyik və həmin o istefaya göndərilən jurnalistlər kimdirsə, onların bir mətbuat konferansı təşkil eləməsi və yaxud təşkil edilməsi, yəni baxın da Azərbaycandayıq, Azərbaycan vətəndaşlarıdır, istefaya göndərib, böyle loru dilində deyək, çörək ağacları kəsilib də, bir də ki, indiki çətin vəziyyətdə təzdən iş tapmaq çətin də asan deyil. Yəni bu adamları bir qabağa çəkən, gəlib əlindən tutub, gəl sənə bax, beynəlxalq mətbuat mərkəzini biz kiralayaq, gəl orada jurnalistlərlə danışaq, xarici jurnalistlər, yerli jurnalistlər dəvət eləyək, bir mətbuat konferans verək. Belə bir fəaliyyət oldu mu? Olmadı. İnşallah olar. Daha yeni çıxıb xəbər, mən heç eşitməmişdim.